Kanal 13 olarak 44 günlük müharibədə igidlik göstərən döyüşçülərimizlə reportajlarımızı davam etdiririk. Bugünkü müsahibimiz gənc iş adamı Həsrət Paşayevdir. Döyüşə könüllü yollanan Paşayev keçdiyi yolu izləyicilərimizlə bölüşüb. Salam dəyərli izləyicilər, bugün biz növbəti Azərbaycanın qəhrəmanlarından biri ilə müsahibə edəcəyik və o döyüşdən yeni qayıdıb və bugünkü müsahibəmizin fərqi də ondadır ki, bəzən sosial şəbəkədə bildirilir ki, müəyyən imkan, maddi imkanı yaxşı olan şəxslər niyə döyüşə getmir və ya məmur övladları reallıqdır, biz bunları eşidirik. Amma bugün bizim müsahibimiz eyni zamanda da şəxsi taksi şirkətinin rəhbəri olan Həsrət Paşayevdir. O dünən döyüşdən qayıdı və elə biz Kanal 13 olaraq gəlir-gəlməz onun fikirlərini öyrənmək istədi. Həsrət bəy, salamlayırıq sizi. İstəyərdik ki, bugün biznesdən yox, həmişə olduğu kimi biznesdən yox, fərqli olaraq bugün sizin keçdiyiniz o döyüş yolundan, ümumiyyətlə nələr yaşadınız, başınıza nələr gəldi, ondan danışasınız. Buyurun. İlk özünə salamlayıram. Başımıza çox şey gəldi, qardaş. Döyüş bizi üçün fəxr oldu. Biz ayın 13-ü idi deyəsən, ya 13-ü gecə saat 3-də eşidəndə ki, atəş gəldi, biz sevinmədik, biz kədərlənmədik. Çünki Allah-u Teala o qədər bizim güc verib, Allah-u Teala bizə o qədər həvəs verib ki, hətta bizim döyüşçülərimiz döyüşmək istəyirdi. Çünki biz irəliyirdik, biz o duğaları necə qovurduq, o biz üçün fəxr idi. Allah şəhidlərimizə rəhmət eləsin, analarına səbir versin. Vardı, devlətdə boş şeydir. Allah ordumuza dəyməsin. Həsrət bəy, bəs mən sizdən o gündə, parad gündə dünən yəni müsahibə aldım, bu sualı verdim. İstəyirəm bugün geniş cavab verəsiniz. Çətin olmadı mı? Yəni biraz rahat həyatdan, torpaq üstündə döyüşmə, güllə, atəş səsləri, biraz hər mənada çətinliklər. Yəni hansı vəziyyətidir? Özünüzü necə hiss edirsiniz orada? Bəli, təbii ki, bizim üçün çətin oldu. Çox çətin oldu. Əziyyət gördük, çətinlik gördük. Amma biz ruhu xalqdan alırdıq. Çünki onlar o cür vəziyyətdə bizi heç unutmadılar. Yəni həmişə bizə dəstək oldular. Adi 5-6 yaşı uşaqların məktubları görəndə biz ruh alırdıq. O bizim üçün çox bir adi gəlirdi. Belə bir sual verək. Siz pandemiya vaxtı hərbiçilər üçün öz şirkətinizdə pulsuz xidmət təyin etmişdiniz. Belə deyək, bir növ hərbiçilərə öz sevginizi bu cür göstərmişdiniz. Və siz özünüz o hərbiçi həyatı yaşayanda eyni sevgini xalqdan görə bildiniz, yoxsa yox? Biz xalqımızdan çox razı olduq. Yəni, yenə deyirəm, gücü biz xalqdan aldıq. Biz həvəslə getdik döyüşə. Yəni, hər zaman biz o gücü, sevinci, inan Allaha biz inanırdıq. Yəni, 99% biz ölüm fikirləşmirdik. Biz ancaq döyüş fikirləşirdik. Şükür Allaha, zəfərlə qayıtdı. Allah xalqımıza dəyməsin. Çox məmnun qaldım. Sürücülərimiz də bizi ilə çox mülayim davrandı. Hamıya tövsiyə edirəm, o taksidən istifadə eləsin. Sağ ol, reklam. Ondan fəxr eləyirsən, 75-55-in sahibi şəxsən gəlib sizlə bizlə xidmət edir. 100%, 100%. Bu uşağın imkanı da var, 20-inlə, 40-inlə verə. Amma gəlib buradadır. Sağ ol. Girən şirkliyim yaxşı düşdüyü, qəşər çıxdı. O gün olsun hamımız birlikdə, evimizə, eşiyimizə. Bu yetimi də çək, başlıyor durun, ağlayır mənə də çək, ağlayır mənə də çək. O da çək, təmin atı. Çəkmə, öyle, öyle. İnanın sən çəkmir hələ o. Çəkir, çəkir. Bığlılar nə mənasını bilirsən, nədir? Hac qabıllılar. Bığlılar. Hac qabıllılar, bığlılar. 100%. 212 korpusin. Gəl, qəl, gəl, sən də çəkim. Əziyyət çəkmirsən. Görə elə çəkmirsən, yoxsa... Bu da mənim otaq yoldaşım. Otaq yoldaşım. Gedək bir dənə otağımızı da çəkəksən canım. Çox vacib gəl otağım. Ərlən daha nə şey qaldırır o? Paşa sağ ol, ay paşa. Sağ ol, qaqa, sağ ol. Sağ ol, mənim qardaşım. Mən onu demişsən. Məndədir, məndədir. Videoya düşürsünüz, uşaqla. Videoya düşürsünüz. Maxı, bizim yerimiz haradır. Gəl bir dənə otağımıza baxaq. Qara çadırdır bizim. Arendə verəcək, va buranı. Va burada bizim təzə düzəlmişik. Yataq yerimiz. Hə? Yo, doğrudan? Videodur. Ha, ha. Eşk olsun qardaşlarımıza. Həmdə axtama salam yollayıb gəmrəm.
Ayrılma videonu silerler. Hayır yok yok. Bir de arkama salam yollayayım ben. Gözde evimizi sökersen Gözde. Selfie de. Yok videoda. Baba selfie de. Yerim canım saatim var. Atama salamlar. Moskva'dan. Buradan bak. Salam yollayayım ata sen. Arada bir düzen gelen. Ben söylemişim. Anağmanız o hasta ne içmez gözlerin hiç yüzmez yoksa ben duyguram edirsen bana gayem. Ne içmez gözlerin hiç gülmez. Yoksa ben duymuram edirsen bana gayem.